Reala baxırsınız, biz hazırda Su Qovşandayıq. Bura gəlişimizdə əsas məqsəd Azərbaycanın işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının nəzdindəki idarələrarası mərkəzin nümayəndələrinin Su Qovşana səfəri ilə bağlıdır. Qeyd edək ki, nümayəndələr əvvəlcə Su Qovşanda əraziyə baxış keçirəcəklər və bundan sonra Ağdam istiqamətinə yollanacaqlar. Orada da əraziyə baxış keçirəcəklər. Hazırda bizim yanımızda Energetika Nazirinin müavini Elnur Sultanov var. Elnur müəllim, xoş gördük sizi bu gözəl yerdə, gözəl məkanda. Zəhmət olmasa səfər haqqında ətraflı məlumatı sizdən öyrənək. Salamlar, çox sağ olun. Bildiyiniz kimi Cənab Prezident İlham Əliyevin tapşırığı ilə Qarabağın işğaldan azad olmuş ərazilərin yaşıl enerji zonasına çevrilməsi tapşırığı var və bu tapşırıq çərçivəsində fəaliyyətimiz davam edir. Və yaşıl enerji zonasından ilk başa düşülən əlbəttə ki, həm mənbənin yaşıl bərpa olunan olması, eyni zamanda həm paylamada, ötürmədə və istehlakda da mümkün mərtəbə ən məhsuldar, ən qənaətçil metodlarla və texnologiyalarla bu işin həyata keçirilməsidir. O istiqamətdəki ən böyük addımlardan, ən real addımlardan bilirsiniz ki, bəziləri artıq atılıb Laçın rayonunda Güləbir stansiyası və Su Qovşanda 2 su elektrik stansiyası artıq fəaliyyətdədir. Su Qovşanda olan 2 stansiya fəaliyyətə tam hazırdır. Müəyyən ölçülərdə onlardan bəzən elektrik enerjisi də az alınır. Bu su təzyiqinə bağlı olaraq əlbəttə ki, dəyişir. Yəni bu ətraf yerlərdə məskunlaşma ərazilərində kifayət qədər böyük miqdarda, böyük sayda ailələri, evləri elektrik enerjisini təmin eləmək üçün kifayətdir. Və eyni zamanda ümumilikdə bilirsiniz ki, Qarabağ ərazisində 100 meqavatın üzərində ən mühafizəkar hesablamalarla 100 meqavatın üzərində su elektrik potensialı var və bu istiqamətdə də işlər sürətlənərək davam edir. Amma bütün bu çərçivənin hazırlanması üçün biz bilirsiniz ki, Yaponiyanın TEPSCO şirkəti ilə müqavilə imzalanmışdır ki, onlar yaşıl enerji zonasının konseptini həm də baş planını hazırlasınlar. Çünki biz bunu planlı şəkildə həyata keçirməyə məqsədimiz budur, bundan ibarət və o plan çərçivəsində əlbəttə ki, işlər daha sistematik şəkildə həyata keçiriləcək. Ancaq gözləmək üçün zamanımız yoxdur. Əskərlərimizin qanı ilə, canı ilə əldə edilmiş bu müqəddəs torpaqları bütün mümkün sürətlə, paralel şəkildə də, çünki bəzi məsələlər, elementlər var ki, bunları ümumi planlama olmadan da, ümumi ştrixlər məlum olduqdan sonra başlamaq mümkündür. Ona görə bildiyiniz kimi artıq yenidən qurma, bərpa işləri ümumilikdə şəbəkənin qurulması istiqamətində çox böyük işlər görülür. 110 kilovoltluq yarım stansiyalardan ibarət şəbəkənin bir neçə sütunu artıq hazırdır Şuşa şəhərində, Füzulidə. Və digər rayonlarımızda da bunun tikintisi sürətlə davam edir. Mənə elə gəlir ki, yaxın zamanlarda, dediyim kimi, daha sistematik şəkildə işlərin gedişatı və nəticələrin ortaya çıxması ilə bağlı yeni-yeni xəbərlər eşidəcəyik. İnşallah, Elnur müəllim. Bundan sonraki ünvanımız Ağdam olacaq. Yəni, orada haraları ziyarət eləyəcəyik? Ağdam şəhərində bilirsiniz, bizim üçün bu simvolik əhəmiyyət daşıyır, eyni zamanda funksional əhəmiyyəti var. Çünki bildiyiniz kimi əlaqələndirmə qərargahı çərçivəsindəki idarəarası mərkəzdə 17 işçi qrupu fəaliyyət göstərir. Bunlardan biri enerji məsələləri üzrə işçi qrupudur, bir digəri ekologiya məsələləri üzrə işçi qrupudur və əlbəttə ki, bizim əsas fəaliyyətimiz işğaldan azad olmuş ərazilərlə əlaqəlidir. Ona görə görüşün birini də növbəti iclasımızı və bilirsiniz ki, biz ayda 4 dəfə və ya minimum 3 dəfə yığışırıq, arayışlar təqdim olunur, müxtəlif qurumlar arasında koordinasiya təmin olunur və belə bir təşəbbüs gəldi ki, görüşlərdən birini də məhz Ağdam şəhərində keçirək. Burada dediyim kimi iki ekologiya və enerji işçi qruplarının birgə görüşü olacaq və burada həm yerində baxış keçirmək, müxtəlif obyektlərə, dediyim kimi Ağdam şəhərində 110 kilovoltlu stansiyalar tikilir, onlara da yerində baxış keçiriləcək, paylama şəbəkəsi ilə bağlı müəyyən işlər görülür, onlara baxış keçiriləcək və ümumilikdə bayaq bəhs elədiyim yaşıl enerji zonası ilə bağlı konseptin və Ağdamın baş planı çərçivəsində bu iki məsələnin uzlaşdırılması istiqamətində atılan addımlar ətraflı şəkildə müzakirə ediləcək. Təşəkkür edirəm Elnur müəllim sizə. Xatırladaq ki, bizimlə canlı bağlantıda həmsöhbət olan şəxs Energetika Nazirinin müavini Elnur Sultanov idi. Biz hazırda Su Qovşandayıq və bundan sonrakı səfər ünvanımız Ağdam olacaq. Əsas məqsəd işğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının nəzdindəki idarəarası mərkəzin nümayəndələrinin Su Qovşan və Ağdama səfəri ilə bağlıdır.
Real izləməkdə davam edin. Digər məlumatı isə sizə Ağdamdan çatdıracağıq.